Salam dostlar. Bugün öz evimize santexnika almışıq. Yəni vannadır, asma unitazdır və s. Və burada vaxt məhdudiyyəti olmadığına görə bütün prosesi çəkib nəyi necə eləmək lazımdır, nəyi bacarırsa onları sizə anlatmağa çalışacağam. Hamam otağı yəqin ki görmüsünüz çox vaxt. Orada əl üzyandır. Burada asma unitazdır, gigiyenik duşdur. Burada ise tepe duşu olacak, bir de vanna olacak. Так что gettiğim. Bu vannadır ve bunun bir neçə santimetre uzunluğundan kesilmelidir. Asma unitazdır, Türk istehsalıdır. Sonra böyle bir moydadır veya el üzüyan vesaire. Bu da baş sesi. O baş sesi burada olacak. Oradan. Deməli dostlar, indi biz bu fittingin qırağında olan boşluqları silikon girmetikliyi ilə dolduracağıq ki buradan hər hansı sızma baş verəndə kafelin arasına gedməsin və divarları islatmasın. Buranın silikon yiyecek ki buradan akıntı olarsa o akıp kalbin yüzüyle çöle çıksın. Və beləliklə bütün əməliyyatları, yəni bu əməliyyatı bütün yerlərdə edəcək. Yəni burada, orada və buralarda. İndi vannanı kəsəndən sonra salırıq, yoxlayırıq. Əgər hər şey qaydasında yerinə gedirsə, o zaman biz onun ayaqlarını da üzərinə bərkidəcəyik və bir dəfəliyi salacağıq hamamın üçün. Deməli, vannanın qırağını kəsdik və gördüyünüz kimi bunun içində yəni taxta materialıdır, MDF-dir ya DSP-dir. Onun üzərinə silikon çəkib şpatillə yayacağıq ki ora su düşərsə də belə taxtanı şişirməsin və sıradan çıxarmasın. Sadəcə silikondur. Sürtüb yayırıq ki taxtanın üzəri bağlansın. Tam bütün araları doldururuq. Vəssalam. Vanna bizə daha uzun müddət qulluq eləyəcək. Artıqlarını parçayla və ya şpakinin özü ilə silirik. Vəssalam. Deməli dostlar, bizdə bütün hamam kranlardır və s. Büdcə uyğun variantdır. Belə deyək, qiymət keyfiyyət baxımından ən yaxşı firmalar biri Türkiyənin EJ firmasıdır. Arkolar da məhz EJ firmasına məhsusdur. İndi onları deməli əl üzüyanın altına bağlayacaq. Bu hissələri hamısını silikon eləmişik ki axıntı olarsa, yəni üzə çıxsın, divarın arxasına, qarfın arxasına gedməsin. Başladıq. Deməli
temeli bu cür açarının arkaları tutmak olmaz. Yani hiçbir finish sand texnik, yani son sand texnik avadanların belə açarlarına istifadə eləmək olmaz. Çünki onlar xromu cızır. Təbii ki, varsa ağzı düz açarlardan istifadə edə bilərsiniz. İndi bunu demirəm, bu çox nadir tapıntıdır. Amma hər halda hər halda belə bir şeylə də istifadə eləyə bilərik. Açılan açardan. İstifadə edəcəm, çox fərqli. Və salon və arkonun yerinə bağlayırıq. Deməli dostlar, vannanın bolt qayqasını yığarkən indi ora o yerini göstərə bilmirəm sizə. Yiv yapışqanından istifadə edirik ki, boltun fiksasiyası etibarlı olsun, zamanla boşalmasın. Yəni bilmirəm, bu ikinci dəfə tətbiq edirik. Sadəcə 5 dəqiqə gözləmək lazımdır və o bolt artıq heç bir vibrasiyonu aça bilməyəcək. Heç onu sıxmağa da ehtiyac yoxdur belə baxanda. Salam, rezbanı bir balaca isladırıq. Ya bu şəkildə də bütün boltları, bax burada da görürsüz, yapışqan izləri qalır. Hə, qoy üstünə onu və salam. Sonra bura yan dekorativ paneli saxlayan kronşteynləri bağlayacaq. Sifonu bağlayacaq və salam. Necə? Sarı urnumuz. Sarı urnumuz. Sarı urnumuz işdə. Təbriklər. Deməli dostlar, indi sifonu bağlayacaq bura. Və öncədən bir hissə plonkanı açırıq. Qoruyucu plonka var üstündə. Vallahi ki elementi rahatlıqla yapışdıra bilək. Tamamilə plonkanı çıxartmırıq ki montaja qədər heç nə cızılmasın. Deməli bu bizdə alt hissədir. Bu bizdə alt hissədir və sifon belə büdcətli sifon olduğuna görə buna biraz germetik vuracağıq. Əminliklə bu buraxmasın bizdə. Vannanın da altı nahamardır. Ona görə də bu hissədə silikon vuracağıq. Bari sən bu tərəfdən bağla xromunu, mən də açdım. Görürsünüz, bunun burası nahamardır. Ona görə rezin ola bilər ki, onu tam sıxmasın. Yox, sən çıxar da eləyik, mən söhk edərəm, sonra sən oradan vurub bağlayarsan. Artığını siləcəyik sonra. İndi bu şəkildə də daşıma dəliyini eləyirik. Bu rezini. Bu rezini.
ihtiyaç yoktu. Burada vururuz, orada vururuz. Söykədirik və silikonu artıqları çıxır. Yəni ki, 100% buraxmayacaq. Onsuz da bu hissədə təzyiq olmur, təzyiq aşağıda olur. İndi sifonun özünü götürək, ışılamanı sıradan verəyim. İndi sifon özündə, yəni sifon yoxdur burada, belə bir, nə bilim, nəsə elementdir bu üçün. Bunun da rezbasına silikon vururuq, yəni bura hansısa ip vurulsa, ola bilər ki, plastik sadəcə çatlasın. Ona görə silikonluyuruq ki, etibarlı olsun. Bunu bağlayırıq. Bu vannanın üstündə gəlir, bir müddət işləsin, nəsə problem olsa daha yaxşısını dəyişəcək. Çünki bu ən büdcətli variantdır. Vaz bunu yaxşı sıx da. Ortadakını. Əssalam. Sıxımdan. Tutmuşam. Sıx. Sıx. Bu qədər. İndi vannanın yerinə qoyacaq. Deməli, indi vannanı quraşdırdıq. Səviyyəni düzəltdik. İndi isə bizim kranımızı bağlayacağıq yerinə və müvəqqəti belə bir çıxıntı eləmişik ki, vannanı düzəldək və daha doğrusu dolduraq ki, vanna oturuşsun, necə deyərlər, suyun çəkisi altında. Burada xüsusi lülə var idi, nəsə fikrimiz dəyişdi, onu başqa bir şeyə əvəz edəcək, ona görə də onu bu dəqiqə qoymuruq. İndi isə biz kranı yerinə bağlayacağıq. Düz kamerada görünmüyor mu? Ha? Ha? Hala hala. Deməli, birinci heç bir aksesuarları bağlamırıq, sadəcə suyu bıraxırıq hər yerdən ki, ola bilər ki, borun içində zibil qalsın və yəni o kranın ağzındakı aeratoru çirkləndirməsin. İsti suyu açsa. Gördüyünüz kimi, bax, bu qədər zibil çıxdı borun içindən. Kan gidiklər və s. Ona görə də birinci növbədə açıq suyu bıraxmaq lazımdır. İndi vallahını doldururuz. Daşma dəliyini yoxlayırıq ki, oradan su daşanda heç yerdən buraxmayacaq. Buraxmayacaqsa vannanı boşaldacaq, görək ki, kanalizasiya sistemindən su sıxıntısı yoxdursa, bir də dolduracaq ki, vanna formasını alsın, sonra qırağları germetik edib, xüsusi plintus quracaq ora və sonra bir də önünü dekorativ panelinə bağlayacaq. Bu dolmanında olsun, biz də ünitazla məşğul olaq. Deməli dostlar, vanna dolu və artıq daşma baş verir və biz orada baxa bilərik ki, bizim heç bir
Taşma yerinden sızmamız yoktu. Her şey kaydasındadır. Şimdi suyu bağlayacağız ve vannanı tamamıyla boşaltacağız. Sesi de işitiriz ki taşma gelir. Her şey kaydasında, hiç ne bırakmıyor. Şimdi vannanı boşaltacağız ve kanalizasyonuna bakacağız ki bırakan yer var yoksa yoktu. Selam. Sızma qeydə alınmadı. Bu boşaldıqca biz unitazı asmağa çalışacağıq. Bir dənə lifehack demək istəyirəm ustalara. Unitazların üzərində, divarçı installasiyanın üzərində belə bir komplekt gəlir. Yəni unitazı asmaq üçün boltlardır və dekorativ qalpaqlardır. Onlar tez-tez itir. Ona görə də biz həmişə instruksiyanı, ümumiyyətlə hamam aksesuarlarının bütün instruksiyasını bu boksun içinə qoyuruq. Və boksun üzərində qapaq var, onu artıq indi çıxarıb kullanmışam. Bütün təlimatları ora qoyuruq və belə xırda şeyləri, aksesuarları yığırıq içinə bağlayırıq ki, təmirin axırına zaman biz bilirik ki, hər şeyimiz oradadır. Çünki tikintidə harasa qoyursunuz, bir yerdən digər yerə keçirirlər onu və itibat olur belə şeylər. Ona görə də bu boksdan istifadə edə bilərsiniz. Deməli, suyusu belə bir poliuretan yastığımız var. Alkaplast firmasındır. Sağ olsun dostlarımız. Bu, bura kesirilir. Bu şəkildə unitaz qoyulur üzərinə və iki keramikanı toqquşmağa qoymur. Bilirsiniz ki, adətən buradan cürbəcür səslər gəlir. Bu xüsusi örtü o səsləri qarşısına alır, amortizasiya eləyir, belə demək olar ki. Alırıq və bunu getirmək, bunu üzərinə. Göstereceğim. Yani bu deliğin içinde bu şekilde görsenir. Ve xüsusi dekoratif kapaklar var ki bu boltun üstünü bağlasın. Ve salam son neticede bu böyle görsenir. Hemçinin de diğer taraftan görebilirsiniz. Bir əllə bir qədər çətindir bunu eləmək. Əs-salam. Şuradan bakmıyor.
Demek bizde hem su sıkışıdır hem de asılgandır. Hala bir haransa değişik oraya giyenik duşu bağlıları. Şimdi ise giyenik duşun rinsinin karıştırıcısını dekoratif kapakını salacak. Ve budur. Her şey hazır. Her şey kvadrattı. Birbirine okşasın diye. Ay bu kalıyor. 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 Ay bu
Dostlar budu. Her şey hazırdı. Bir tane burada plintus kalıp. Hayırlı olsun. Bu işi bize başa çattırmada kömek olanların hamısına minnettarlığımı bildiririm.